2 mərtəbə 5 otaq, 10 daş kürsüdə həm torpağın da, həm evin kupçası olan belə bir möhtəşəm həyət evimiz çıxdı satışa. Xoş görürsünüz dəyərli izləyicilər. Evimiz tam 5 sotda inşa olunub. Torpağın da evin də kupçası var. Paket kupçadır. İpoteka da tam yararlıdır. Deməli, sağ tərəfdə həyət üçün sanitar qovşaqlar da ayrı-ayrıdır. 25 tonluq əlavə su çəni var. Həyətində özünün ayrıca qonaq otağı təqdim edim sizlərə. Belə bir geniş qonaq otağı və həyət üçün ayrıca mətbəx də var evimizin. Şəxsi evdir. Belə bir, bura həyət üçün nəzərdə tutulmuş mətbəxdir. Şəxsi özü üçün tikilmiş həyət evidir. 11 daş kürsülüdür. Mərtəbə arası monolit betondur. Birinci mərtəbədə monolit betondur. Eyni zamanda ikinci mərtəbədə paket kupçadır. Ünvanımız Masazır qəsəbəsidir. Masazırın çox gözəl bir yerində yerləşir. Qapıya kimi asfalt olan bir ərazidir. Birinci mərtəbə hamısı parketdir. Sağ tərəfdə mətbəxdir. Tək mətbəx mebeli, mətbəx mebeli yeni yığılıb, 4500 manata sifariş olmuş mebeldir. Təmiz membrandır, tökmə mərmərdir. Çox keyfiyyətli materiallardan istifadə olunmuş belə bir. Burada böyük belə bir qonaq otağı, təxminən 45 kvadrata yaxın olan belə bir geniş qonaq otağı var. Tavanın hündürlüyü 3 metr 20 santıdır. İstilik sistemi kombidir, kombi aparatının özü də var. Bütün radiatorlar var hamısı evin özündə, otaqlarda daha doğrusu. Sanitar qovşaqları burada ayrı-ayrılıqdadır. İsti poldur sanitar qovşağı da. Pləkanın altında belə bir qardırop var. Bir kombi aparatı bura yerləşdirilib. Olduqca bahalı təmirdir. İpoteka da tam yararlıdır. Dəyərli izləyicilər, ikinci mərtəbəmiz də birinci mərtəbə olduğu kimi də parketdir. Bütün hamısı. İkinci mərtəbəmizdə 3 geniş otaq. Otaqların da ölçüləri olduqca genişdir. Masazırın çox qəşəng bir yerindədir. Qapıya kimi asfaltdır. Demək olar ki, girişə yaxındır. Əsas yoldan cəmi 200 metr arası var. Burada isə növbəti belə bir yataq otaqları. Otaqlar həqiqətən də çox genişdir ölçüləri. Evin təxminən abo işləri qalıb, ümumilikdə xırdapara işləri qalıb. Belə bütün işlər hamısı ev sahibi tərəfindən görülür. Növbəti yataq otağımız. Qapılar da bahalı qapılardır, təmiz taxtadandır. Dəyərli izləyicilər, bu möhtəşəm mülkün qiyməti, start qiyməti 200 min manatdır. Real alıcıya da ev sahibi tərəfindən yaxşıca da endirim olunacaq.